Salam mənim çox hörmətli Azərbaycan xalqım. Neçə vaxtı bilirsiniz ki, efirə çıxmıram. Çünki artıq yorulmuşdum. Görürəm ki, boş-boşuna İlham Əliyevin cinayətlərini açırıq biz. Bəylər Eyyubun cinayətlərini və iri buyumuzlu məmurların. Ancaq bugünkü gündə dözmədim. Görürəm bu Gədəbəydə baş verən hadisə millətimizin, xalqın böyük bir dərsi olmalıdır. Hamı yığışıb orada polislər, icra hakimiyyəti. Onları hamısını birbaşa İlham Əliyev özü idarə edir. Bəylər Eyyubov özü idarə edir. Bu banditlərdən neçə ki, bu xalq qurtarmayıb. Bu belə bir şeylər çox baş verəcək. Gəlib malınızın da, heyvanınızın da, özünüzün də, nəyiniz var, əlinizdən alacaqlar və gündə başınıza oyun açıb birinizi tutacaqlar, birinizi şəriyəcəklər, birinizi öldürəcəklər. Yəni, bu adamların ancaq işi budur. Mən bizim xalqımıza bir də buradan çağırış edirəm ki, artıq yetər, bu İlham Əliyev rejimindən bezmişik artıq hər birimiz. Hanı bir dənə iş adamı, hanı bir dənə göstərin kim, harada bir dənə iş adamı Azərbaycanda var. Hamı iri boyumuzlu məmurlar, Bəylər Eyyubovlar, Əli Nağıyevlər, yaramazlar, bütün yaramazlar yığışıb Azərbaycan, bütün neftini, qızılını, hər bir şeyini oğruyurlar, sizin başınıza da oyunlar açırlar, ballarınızın, sizin. Ona görə mən burada müraciət edirəm ki, artıq yetər, İlham Əliyev yığışdır özünü, yalandan ora, bura qaçıb, beynəlxalq səviyyədə özünü çalışırsan ki, Rusiyadan ayrılasan, ancaq sən Rusiya mafiyasının altında necə varsan, elə də qalmışsan. Bu xalq artıq bezibdir, artıq bitirin bu işləri, artıq bu əl çəkin xalqdan, verin xalqın malını, qızılını, yataqlarını, neftini, hər şeyini özlərinə. Yetər artıq millətin başına oyun açdınız. Mən bu qədər, mənim əziz Azərbaycan xalqım. Çünki ürəyim dözmədi, dedim bu, çəkin bu videonu göndərim qardaşlara bölüşsünlər. Bu yaramazlıq qutarsın. Bu yaramazlıq artıq millətimizi məhv eləyibdir. Çox sağ olun. Allah hamı hər birinizi qorusun. Bu ailənin, bu rejimindən biz canımızı qutarsaq, artıq hər bir Azərbaycan xalqı, hər bir Azərbaycan insanı xoşbəxt yaşayacaq. Mən sizə xoşbəxtçilik arzulayıram. Çox sağ olun.